Azərbaycan şəxsiyyətinə salam. Müstəqil Dövlətlər Birliyinin dövlət başçılarının şurasının video konferansında və təbii ki keçirilən iclasda Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin çıxışına qulaq asanda bir sıra yenə də çox maraqlı məqamlar diqqəti cəlb etdi. İstər söhbət Qarabağ müharibəsindən, istər Qarabağın ümumiyyətlə taleyindən və eyni zamanda ölkə başçımızın bu müharibə dövründə belə informasiya müharibəsində özünün necə mübarizə aparması ilə bağlı bir sıra məqamlar vardı. Bütün bunlarla bağlı real intervyuda millət vəkili Azay Quliyevlə söhbət eləməyə niyyətlənir və Azay mənim təbii ki bu məsələlərə daha yaxşı şərh verə bilər. Azay mənim hər vaxtınız xeyir. Salam əleyküm İlqar müəllim. Azay müəllim, həqiqətən də məhz bu video konferansda yenə də ölkə prezidenti İlham Əliyevin bir sıra məqamları xüsusilə diqqəti cəlb edirdi və etiraf edeyim ki, mənim üçün diqqətimi cəlb edən məqamlar həddən artıq çox idi. Amma sırf siyasi nöqtəyi nəzərdən baxanda, sizin üçün burada hansı maraqlı məqamlar var idi ki, onları analiz eləmək lazımdır? Çox sağ olun, İlqar müəllim. Bilirsiniz ki, Cənab Prezidentin bütün çıxışları, xüsusilə vətən müharibəsi dövründə və ondan sonraki mərhələdə xüsusilə diqqəti cəlb edir, həm daxili auditoriyada, həm də beynəlxalq auditoriyada. Cənab Prezident çıxışını elə bir strukturda təqdim edir ki, demək olar ki, bizim üçün maraqlı olan, milli maraqlarımıza xidmət edən, vacib olan, dünya ictimaiyyətinə çatdırılması gərək olan bütün tezisə öz əksini tapır. Başqa sözlə desək, çıxış o qədər peşəkar və əhatəli bir formada təqdim olunur ki, demək olar ki, hazır ki, Azərbaycanda xüsusilə bu müharibə dövründə baş verən hadisələrlə bağlı həm müfəssəl məlumatlar əldə edilir, həm Azərbaycanın əldə etdiyi uğurlar bütün maştabı ilə təqdim olunur. Eyni zamanda Azərbaycanın gələcək siyasəti və görəcəyi işlər də bir növ anons edilir. Bu baxımdan əlbəttə ki, mən Cənab Prezidentin MDB dövlət başçılarının görüşündəki çıxışını çox yüksək qiymətləndirirəm və çox uğurlu bir çıxış olduğunu hesab edirəm. Detallar, əlbəttə, bilirsiniz ki, ən müxtəlif orada mövzular müzakirə olunurdu, amma Cənab Prezident çıxışının giriş hissəsində pandemiya ilə bağlı müəyyən məsələlərə toxundu və pandemiyada əldə etdiyimiz uğurlar və son deməli, bir ildə təxminən 8-9 ayda görülən işlər xüsusilə 10 min çarparlıq yeni xəstəxananın tikilməsi və bu istiqamətdə aparılır mübarizə ilə bağlı qısa məlumat verdi. Amma çıxışda bilirsiniz ki, çıxışın %90 hissəsi məhz deməli, Ermənistan-Azərbaycan münaqişəsinə həsr olunmuşdu. Yəni, bu münaqişənin Azərbaycanın qələbəsi ilə yekunlaşmasına həsr olunmuşdu. Bu da əlbəttə ki, indi vaxtımız çox deyil. Hər tərəfi danışa bilməyəcək, amma müəyyən tezisləri biz burada qeyd edə bilər. Birinci, Cənab Prezident haqlı olaraq qeyd etdi ki, bu vətən müharibəsi dövründə Azərbaycana qarşı çox böyük haqsızlıqlar edildi, xüsusilə informasiya sahəsində. Qəsdən Azərbaycan ətrafında mənfi informasiya yaratmağa cəhd edirdilər, amma buna baxmayaraq Azərbaycan bu informasiya blokadasını yara bildi və doğru faktları, həqiqətin bütün mahiyyətini dünya ictimaiyyətinə çatdıra bilir. Hesab edirəm ki, bu bir də o ölkələrə bir mesaj idi ki, bu dövrdə, müharibə dövründə siz bizi informasiya baxımından dost münasibət göstərmədiniz. Bizə qarşı çox böyük haqsızlıq etdiniz. Hesab edirəm, bunun sətiraltı mənası bundan ibarət idi. İkinci, əlbəttə, müharibənin başlanmasına olan səbəblər haqqında Cənab Prezident ətraflı danışdı. Paşinyan rejiminin müharibənin başlanması üçün hər cür təxribatlara əl atdığını, həm siyasi, həm mənəvi, həm psixoloji təxribatlara əl atdığını qeyd etdi. Xüsusilə Ermənistənin Müdafiə Nazirinin yeni ərazilər, yeni müharibə və yeni ərazilər tezisini dilə gətirdi və bunun məhz ABŞ-da səsləndirilməsinin də təsadüfü olmadığını bildirdi. Əslində baxanda Cənab Prezident işarə edirdi ki, məhz Sorosun yetirdiyi adamlar, gətirdiyi hakimiyyətə Ermənistənin gətirdiyi adamlar məhz elə Sorosun yaşadığı deyək ki, məkanda bu məsələləri təsadüfə səsləndirmədi. Bundan başqa, əlbəttə ki, mən bunu yenirə vaxtımı çox deyil, bütün detallarını demək istəmirəm, amma bu, deməli, məlumatı verməkdə Cənab Prezident əsaslı şəkildə sübut etdi ki, Qarabağ savaşının başlanmasında əslə baxanda Ermənistanın fəaliyyəti, hərəkətlər və təxribatlar səbəb olur. Çünki bütün danışıqlar dayanmışdı, Ermənistan başnazirinin Azərbaycanı təhqir edici hərəkətləri artıq
necə də əndazəsini aşmışdı. Qarabağ Ermənistandır deyildi. Şurada nə bilim seremoniyalar keçirildi. Dırnaqarası qurumun parlament ora keçirmək istəyirdi və bütün bunlar əlbəttə ki Azərbaycanın mən sizə deyim ki nə qədər bu müharibəyə başlamaqda haqlı olduğunu göstərdi. Əlbəttə bundan sonra müharibə ilə bağlı müharibənin gedişatı və əldə olunan qələbə ilə bağlı cənab prezident bir neçə detallara toxundu və bu detallar sırasında diqqəti cəlb edən məsələ onun ibarət idi ki, dövlət başçısı qeyd etdi ki, biz Paşinyanı təkcə qalib gəlmədik. Düzdür, Paşinyan Ermənistan, Qarabağ Ermənistandır tezisini dedi və sonradan biz bunu peşman elədik və Qarabağ Azərbaycandır həqiqətini həm ona, həm bütün dünyaya sübut etdi. Amma burada maraqlı bir məqam bu idi ki, cənab prezident daha çox diqqəti yönəltdi ki, Qarabağ savaşında biz 20 illik deməli Kaçaryan və Sarkisyan cütlüyünün qurub yaratdığı ordunu da darmadağın etdi. 30 il orada möhkəmlənən istehkamları darmadağın etdi. Mənə belə gəlir ki, bu məsələdə cənab prezidentin əsas məqsədi buydu ki, bütövlükdə Ermənistanın işğalçılıq mahiyyətini, onun işğalçı ordusunu böyük bir deməli dövrdə hazırlaşmasına və bu güclənməsinə baxmayaraq biz yerlə yeksən etdik və 80% artıq Ermənistan ordusu dağılıbdır. Və burada diqqəti cəlb edən maraqlı məqamlardan biri də bu idi ki, bu hesab edirəm ki, həm də mənəvi psixoloji baxımından bir mesaj idi həm MDB ölkələrinə, həm Ermənistanı müdafiə edən dövlətlərə və cəmiyyətlərə ki, ermənilər vaxtıda deyirdilər ki, əgər Azərbaycan bizə hücum etsə, yaxud da hərbi əməliyyatlara başlasa, bizim tanklarımız Bakıda olacaq. Düzdür. Bakıda oldu, ancaq bizim hərbi qənimət kimi oldu və biz hərbi deməli döyüşlər zamanı əldə etdiyimiz uğurlar zamanı Ermənistanın böyük bir deməli hərbi texnikasını məhv etdi və bir qismində qənimət kimi ələ götürdü və biz bunu Bakıda nümayiş etdirdik. Bilirsiniz, burada bütün bunların hamısını söyləmək yalnız və yalnız qalib bir dövlətin başçısına müəssər ola bilər. Baxın, orada Putinin iştirakı ilə, digər dövlət başçılarının iştirakı ilə açıq şəkildə bunları dilə gətirdi cənab prezident. Bu həm özünə güvənli idi, özünə arxain olmağın göstəricisi, həm qələbənin bütün detallarını MDB başçılarına və bilirsiniz ki, MDB başçılarının bu görüşü təkcə MDB ərazisində deməli yayınlanmadı. Bu dünya çapında bir çox deməli aparıcı media qurumları məscərinə prezidentin çıxışlarına istinad etdilər və müəyyən istatlar gətirdilər. Bu o deməkdir ki, yeni bir informasiya müstəvisindən əlbəttə ki, cənab prezident çox peşəkar formada istifadə etdi və Azərbaycanın gücünü, Azərbaycanın möhtəşəmliyini əldə etdiyi qələbəni göstərdi. Əlbəttə, burada Burada media demişəm, mən niyə görə, mən üzr istəyirəm kəsdiyimə görə, amma mənə çox maraqlı bir məqam nədir? Bu video konfransa çıxış eyni zamanda ölkə prezidentimizin apardığı informasiya müharibəsinin bəlkə də bir tərkib hissəsidir. Özün dediyi həmin o hücum diplomasiyası, verdiyi həmin o mesajlar, bütün bunlar hamısı özünə əslində qalsa bu video konfransa da göstərirdi. Məhz ölkə prezidentinin bu informasiya müharibəsində apardığı mübarizənin qiymətləndirilməsini necə görürsünüz? Necə qiymətləndirə bilərsiniz? Çox sağ olun, İlqar müəllim. Ümumiyyətlə bilirsiniz ki, müharibədə qələbənin əldə olunması sadəcə döyüş meydanlarında əldə etdiyimiz uğurla məhdudlaşmır. Ümumiyyətlə, Ali Baş Komandan Cənab Prezident, mən hesab edirəm ki, 5 cəhbədə vuruşaraq qalib gəldi. Birinci, əlbəttə ki, hərbi döyüşlər və bu döyüşlərin, yəni mən çox mahiyyətinə varmaq istəmirəm, bu barədə biz kifayət qədər danışmışıq, ölkə ictimaiyyəti də, dünya deməli, camiyyəsi də gözəl bilir ki, Azərbaycan 44 gündən müharibənin ən, deyək ki, müasir növünü tətbiq etdi. 20-ci əsrin müharibəsi necə aparılır və necə qalib gəlir və qısa müddətdə 300-dən çox kənd və şəhəri qəsəbəni azad etdi işğalda. Əlbəttə ki, bu Azərbaycan əsgərinin, Azərbaycan zabitinin şücayəti, qəhrəmanlığı, igidliyi və qorxmazlığı hesabına başa gəldi və Ali Baş Komandanın da hər gün deməli, təsdiq etdiyi döyüş tapşırıqlarını uğurla yerinə yetirilməsi hesabına başa gəldi. Biz hərbi cəbhədə, yəni döyüş meydanında qələbədən sonra əlbəttə digər cəbhələrdə də vuruşduq. Bunlardan birisi dediniz kimi informasiya cəbhəsi idi. İnformasiya cəbhəsi elə bir mühüm cəbhədir ki, orada hər hansı bir uğursuzluq sonrakı deməli mərhələdə hərbi uğurları da kölgəyə sala bilər, onu da zədələyə bilər. O baxımdan da siz xatırlayırsınızsa, cənab prezident demək olar ki, 44 gün ərzində 30-dan çox yerli və beynəlxalq deməli media orqanlarına, xüsusilə media nəhənglərinə verdiyi müsahibədə
100 iller boyu Ermənilərin Azərbaycan haqqında yarattığı o mənfi stratejiler darmadağın etdi. Anti-Azərbaycan tezislərini bir-bir zərərsizləşdirdi. Və demək olar ki, informasiya savaşını özünün apardığı siyaset nəticəsində, verdiyi müsahibələrlə, düzgün informasiya siyasetini qurmaqla qalib gəldi. Üçüncü, diplomatiya sahəsində olan savaş. Beş ki, diplomatiya elə bir vacib bir sahədir ki, həmin sahədə eğer bizim bir problemimiz olsaydı vaxtında, deyək ki, bəzi məsələlərin qarşısını almasaydıq, heç şübhəsiz ki, cəhbədə əldə etdiyimiz uğuru başa çatdıra bilməzdik. Siz yəqin yaxşı xatırlayırsınız, deməli, Cənab Prezidentin müharibədən bir neçə gün öncə BMT Baş Assambleyasında etdiyi çıxış. Orada Ermənistanın yeni müharibəyə hazırlaşması bağlı, hazırlaşması ilə bağlı verdiyi xəbərdarlıq və bu baş verəcək təqdirdə Azərbaycan ata biləcəyi addımlar. Artıq demək olar ki, BMT tribunasını istifadə edərək dünya ictimaiyyəti buna hazırlanmışdı. İkinci, siz yəqin yaxşı xatırlayırsınız ki, həmin dövrdə, müharibə dövründə Azərbaycanın çox ciddi şəkildə dəstəkləyən ölkələr oldu. Bu, indiyə qədər qurulmuş iki tərəfli münasibətlərin diplomatik əlaqələr nəticəsidir. Deyək ki, Güvam kimi təşkilatlar, TÜKPA kimi təşkilatlar, Qoşulmama hərəkatının üzvləri Azərbaycanın bir mənalı şəkildə dəstəklədi. Və ən vacib isə siz yaxşı xatırlayırsınız, bizim deməli, ictimaiyyətlə yaxşı xatırlayır ki, oktyabr ayında deməli, Minsk qrupunun üçlüyü tərəfindən BMT Təhlükəsizlik Şurasının icrasında Azərbaycan əleyhinə bir qətnamə qəbul etmək istəyirdilər. Ən azı Azərbaycan milli maraqlarını təhdid edəcək müddəalara salmaq istəyirdilər. Məhz Azərbaycanın diplomatik gelişi, diplomatik həmləsi nəticəsində Cənab Prezidentin şəxsən bu məsələyə deməli, müdaxiləsi nəticəsində bu deməli, problem də öz əlini tapdı və Azərbaycan bundan zərər görmədi və nəhayət 10 noyabr sazişinin imzalanmasında da isə belə kifayət qədər böyük diplomatik səylər deməli, tətbiq olundu. Bilirsiniz, dünya tarixində belə halda çox olub ki, müharibə meydanında hərbdə qazanılan uğurlar masada diplomatiya cəbhəsində çox vaxt ya təsdiq olunur, ya uduzulur. Amma Azərbaycan müharibədə əldə etdiyi uğurları məhz diplomatiyada da, masada da tam şəkildə qoruyub saxlayabildi. Təbii ki, dördüncü məsələ isə belə bu da çox önəmlidir. Siyasət sahəsində, siyasət meydanında Azərbaycanın əldə etdiyi uğurlar. Bilirsiniz, birinci gündən, müharibə başlayan gündən Cənab Prezident çox açıq və net bir siyasət həyata keçirdi. Bilirsiniz ki, xalqa etdiyi müraciətlər bu müharibə ilə bağlı bütün detalları ictimaiyyətə çatdırması və bütünlükdə xalqın Cənab Prezidentin Ali Baş Komandanın ətrafında sıx birləşməsi, siyasi dünya görüşündən asılı olmayaraq bütün partiyaların, siyasi partiyaların, qeyri-hökumət təşkilatlarının, hətta hökuməti sərt tənqid edən ayrı-ayrı ictimai fəalların məhz Azərbaycan dövləti, Azərbaycan Prezidenti, Ali Baş Komandan və ordu ətrafında sıx birləşməsi mən hesab edirəm ki, bu, yəni bu sir deyil, hamı bunu təsdiq edir ki, müharibənin tarixini həll edən əsas məqamlardan biri idi. Xalq dövlət və ordu birliyi burada çox önəmli rol oynadı. Siz yəqin xatırlayırsınız, xalqa müraciətində Cənab Prezident elə detallara toxunurdu ki, və demək olar ki, ölkə başçısının hər bir xalqa müraciəti xalqın yaddaşında qaldı. Onun çıxışlarında çox belə də xalq yaradıcılığına kömək edəcək, ilham verəcək bir necə deyərlər məqamlar oldu. Çoxlu aforizmlər yəni yaradıldı və demək olar ki, Cənab Prezident məhz bu siyasətlə xalqın və dövlətin birliyini təmin etdi. Və nəhayət 5-ci vacib məsələ İlqar müəllim, bunu biz xüsusilə qeyd etməliyik. İntellektual sahədə aparılan mübarizə və müharibə. Bilirsiniz ki, Cənab Prezidentin bütün çıxışları etdiyi müraciətlər və xarici partiyalarla təmaslarında hətta Azərbaycanı sevməyən erməni pərəst qüvvələrin belə qəbul etdiyi bir ana tezis vardı ki, Cənab İlham Əliyev intellektual baxımdan çox yüksək potensiala malikdir. Və Cənab Prezidentin intellekti təbii ki, heç müqayisə olunmazdı Ermənistanın həm prezidenti, həm baş naziri ilə. Və bu intellektual mübarizədə də Azərbaycanın qalib gəlməyə, Ali Baş Komandanın uğur əldə etməyə, əlbəttə ki, Azərbaycanın nə qədər bir intellektual potensiala malik olan bir xalq olduğunu, bu müharibədə Azərbaycanın nə qədər haqlı olduğunu, nə qədər mədəni olduğunu göstərdi və nəhayət Azərbaycanın qələbəsinə çox böyük bir töhfə verdi. Ona görə də hesab edirəm ki, bu əldə olunan müharibə və qələbə, müharibədə əldə olunan qələbə sadə bir qələbə deyildi. Sadə bir döyüş meydanında əldə edilən qələbə deyildi. Bu dediyimiz kimi 5 digər cəhfədə Azərbaycanın prezidentinin, Ali Baş Komandanın vuruşaraq, yenə deyirəm, mübarizə apararaq, bariyerləri yararaq, istehkamları dağıdaraq, mifləri məhv edərək əldə etdiyi möhtəşəm bir qələbə idi.
Azər müəllim, çıxışda bir məqam da var idi ki, bu artıq post müharibə dövründən sonra çox vacib olan məqamlardan biridir. Söhbət Qarabağ və Qarabağın təbii ki, bizim üçün əhəmiyyəti eləcə də bərpa yenidən qurma işlərindən gedir. Artıq bəlli məsələdir ki, ilk olaraq təbii ki, Türkiyə ilə müqavilə imzalanıb. İtalyanlarla müqavilənin imzalanması nəzərdə tutulur. Ümumiyyətlə, Qarabağın bu istiqamətdə əhəmiyyəti ilə bağlı məqamlar var ki, biz onları bilirik. Amma eyni zamanda ölkə prezidentimiz bunu dünya mediasına, sferasına, siyasətçilərinə də çatdırır ki, niyə görə Qarabağ bizi üçün bu qədər əhəmiyyətlidir? Çox sağ olun. Bu da çox vacib bir məsələ. Əslində baxanda bundan sonra, yəni vətən müharibəsində qələbə əldə etdikdən sonra və Ermənistanı tam kapitulyasiya məcbur etdikdən sonra bizim qarşımızda duran əsas vəzifə böyük qayıdış və Qarabağ quruculuğu məsələsidir. Və siz fikir verdiyinizsə, Cənab Prezident MDB, deməli, dövlət başçılarının icrasında da bu barədə toxundu və xüsusilə Ağdamı misal gətirdi ki, ermənilər təkcə ərazilərimizi işğal etməyiblər, bu əraziləri darmadağın ediblər, yerlə yeksan ediblər, hətta Ağdamı Qafqazın Xerasiması ilə müqayisə etdi. Biz orada çox haqlı olaraq qeyd etdik ki, bu, deməli, Xerasimaya atılan bomba nəticəsində orada yalnız insanlar deyək ki, məhfuldur. Amma Ağdamda isə sanki bir vəhşi bir tayfa, bir vandal bir tayfa bu ərazidən keçib hər bir şeyi məhv edirdi. Əlbəttə bu Ermənistan vəhşiliyinin və vandalizminin maştabını göstərmək baxımından çox önəmliydi. Amma burada digər mühüm məqamlardan biri ondan ibarət idi ki, Cənab Prezident qeyd etdi ki, bundan sonra bizim qarşımıza duran məsələ dediyim kimi Qarabağda quruculuq məsələsidir, infrastrukturun bərpası məsələsidir. Dağıdılmış, tarma edilmiş şəhərlərin, kəndlərin yenidən qurulması, inşa edilməsi məsələsidir və ən nəhayət isə təhlükəsiz bir şəraitdə azərbaycanlıların, bizim soydaşlarımızın həmin ərazilərə, Xankəndinə, Qocalıya, Ağdəriyə və digər işğaldan azad edilmiş ərazilərə qayıtması məsələsidir. Burada əlbəttə diqqətli çəkən məqam ondan ibarət idi ki, Cənab Prezident artıq bildirdi ki, biz Azərbaycanla dost olan ölkələri bu quruculuq prosesinə cəlb edirik, dəvət edirik, bu prosesdə iştirak etsinlər şirkətləri ilə, özlərinin deyək ki, vəsaitləri ilə. Baxmayaraq ki, bir çox layihələr Azərbaycan dövləti maliyyələşdirəcək, amma buna baxmayaraq yeni imkanlar yaradılır, biznes imkanlar yaradılır, inşaat sektorunun inkişafı ilə bağlı onlara şərait yaradılır və xüsusilə qeyd etdi ki, artıq biz dost və qardaş ölkə olan Türkiyə ilə artıq müəyyən sazişlər imzalamışıq, İtaliya ilə artıq enerji sahəsində sazişlər imzalanması bilirsiniz ki, dünən artıq baş verdi. Və bundan çıxış edərək MDB dövlətlərinə də müraciət etdi ki, siz də bizim üçün dost ölkələrsiniz, təbii ki, Ermənistanın çıxma şərti ilə və mən sizi dəvət edirəm, sizin şirkətləri Azərbaycanda, Qarabağda quruculuq prosesində iştirak etsinlər və ən vacib isə bildirdi ki, biz Qarabağı dünyanın ən inkişaf etmiş, ən gəlişmiş, ən müasir və mədəni bölgələrindən birinə çevirəcəyik. Bilirsiniz, burada böyük bir, həm də siyasi bir mesaj vardı. Bu Ermənistana da, ümumiyyətlə, orada yaşayan bizim erməni əsirli vətəndaşlara ki, bizim Azərbaycan dövlətinin niyyəti və məqsədi nədən ibarətdir? Bu məqsəd, bu niyyət bu bölgənin doğrudan da çəkilənməsindən. İndi nə vəziyyətdədirlər? Yoxsul, rəzil vəziyyətdə, hər hansı bir deyək ki, sabaha təminatı olmayan bir vəziyyətdə. Azərbaycan təbii ki, həmin bölgəyə, Dağlıq Qarabağa inkişaf gətirəcək, yenilənmə gətirəcək, müasirlik gətirəcək. Oradakı insanların əlbəttə ki, Azərbaycanın qanunlarına, konstitusiyasına və qaydalarına əməl edəcəyi təqdirdə bu insanların bütün deyək ki, sosial problemlər həll olacaq, maddi rifahı yaxşılaşacaq. Bu da əlbəttə ki, yenə deyirəm, təkcə MDB çərçivəsində deyil, dünya çapında verilmiş mesajlardır ki, Azərbaycanın əsl niyyəti nədən ibarətdir? Azərbaycanın niyyəti oradakı Azərbaycan mülki vətəndaşlarını çıxartmaq deyil, etnik təmizləmə siyasəti həyata keçirmək deyil. Hətta Ermənistana belə hücum etmək deyil. Bu barədə Cənab Prezident də qeyd etdi. Yəni, Azərbaycan müasir mədəni bir ölkə kimi öz haqqını tələb edir. Öz haqqının və ədalətin necə dəyərlər təntənəsini təmin edir. Və hamıya təklif edir ki, gəlin bir əməkdaşlıq edək. Və burada regiona əməkdaşlıqdan bağlı orada da tezi səsləndirir ki, biz deyirik ki, Cənab-ı Qafqaz bölgəsi inkişaf etmiş, çəklənmiş bir bölgəyə çevrilsin. Ermənistan da əgər pragmatik yanaşarsa bu məsələdə iştirak edə bilər. Yox, revanşist deməli, təməyyullar orada baş qaldırarsa, yenidən nə isə müharibəyə başlamaq meyilləri olarsa, əlbəttə ki, bunun da çox sərt şəkildə cavabı veriləcək, bu Ermənistanın sonu olacaqdır. Məsələn, bu çox önəmli bir məqamdır. Və burada bilirsiniz ki, Türkiyə ilə bağlı Cənab Prezidentin xüsusi mesajları oldu və Ağdamda yaradılacaq monitoring mərkəzinin tezliklə fəaliyyətə başlayacağına və Türkiyə-Rusiya
hərbiçilərinin 10 noyabrda əldə olunan deməli sazişin bütün müddəalarını effektiv şəkildə icrasında nəzarət edəcək bir mexanizm əldə olunacağını xüsusilə qeyd etdi. Əlbəttə mən hesab edirəm ki, burada həm Rusiyanın bu prosesdə oynadığı rola, həm Türkiyənin müsbət deməli qatqısına hesab edirəm Azərbaycan prezidenti ədalətli və adekvat qiymət verdi və bütövlükdə düşünürəm ki, siz əgər fikir verdinizsə digər ölkələrin də reaksiyasından, ölkə başlarının reaksiyasından biz onu sezdik ki, hər bir dövlət başlığı çox diqqətlə və çox böyük bir mənsəb, həm də simpatiya ilə, hörmətlə Ali Baş Komandanın çıxışına qulaq asdı və artıq mən hesab edirəm ki, artıq bu mövzu Azərbaycan üçün bəlli bir mərhələdə qapandı. Artıq Azərbaycan dünya ictimaiyyəti məlumatlandırılmasında, öz partnyorlarına detallı şəkildə məlumatın verilməsində və gələcək planlarının meydan olunması istiqamətində artıq mən hesab edirəm ki, bəlli bir mərhələni arxada qoydu və bundan sonra şübhəsiz ki, artıq biz dediyimiz kimi həm Qarabağ quruculuğunda, həm böyük qayıdış proqramının uğurla həyata keçirməsində təkcə Azərbaycan öz imkanlarından deyil, Azərbaycan dostlarının imkanlarından, beynəlxalq təşkilatlarının maliyyə imkanlarından biz istifadə edəcəyik. Bu həm də bütövlükdə Azərbaycanla, Azərbaycan xalqı ilə, Azərbaycan dövləti ilə həmin dövlətdən, həmin qurumların bir həmrəyliyinin təmin olunması baxımından bizə əlavə bir güc verəcək və bir daha dünyaya necə deyərlə biz təqdim edəcəyik ki, bu müharibədə Azərbaycan nəinki haqlı idi, həm də doğruydu və təbii ki, Azərbaycan bu haqq işində həm müharibənin aktiv fazasında, həm də müharibənin sonraki fazasında, yəni münaqişənin həlli ilə bağlı həyata keçirdiyi proseslərdə Azərbaycan tək deyildir və orada xüsusilə vurulandı ki, artıq Dağlıq Qarabağ münaqişəsi tarixdir, bu barədə artıq Vladimir Putin dediyi fikirlərini bir daha təsdiq etdi ki, orada daha doğrusu stat olaraq qeyd etdi ki, mən razıyam ki, Vladimir Putin bunu haqlı olaraq qeyd etdi ki, artıq Dağlıq Qarabağ adında münaqişə yoxdur, bu arxada qaldı. Bu deməkdir ki, hər hansı bir formada yenidən bu prosesə qayıtmaq, yenidən hər hansı bir statusu qabartmaq, necə deyirlər, ayrı-ayrı ölkələr bilirsiniz ki, başqa bir dövlətlər də çox maraqlıdır ki, 10 noyabr sazişini müəyyən mədə zədələsinlər. Yenidən deyək ki, getmiş qatara çatıb, qatara əyləşib proseslərdə söz sahibi olmaq istəsinlər. Mənə belə gəlir ki, bu mesajın da adı oydu ki, artıq bunlara heç bir əsas yoxdur, yer yoxdur. Azərbaycan öz problemini həll edibdir, Dağlıq Qarabağ münaqişəsi artıq mövcuddur. Mən minnətdaram sizə, Azər müəllim. Çox sağ olun, uğurlar. Sağ olun, İqam müəllim. Sizə də təşəkkür edirəm. Müstəqil Dövlətlər Birliyinin Dövlət Başçılar Şurasının video konferans formatında keçirilən iclasında ölkə prezidentimiz İlham Əliyevin məhz çıxışı ilə bağlı olan ən vacib məqamlara real intervyuda millət vəkili Azər Quliyev toxundu. Salamat qalın, əsas odur.